Salam, mən Həsənzadə Yusif, Maliyyə Çotu üzrə təlimçi. Bugün sizə ekranda əks olunan məsələnin həllini izah edəcəm. Məsələnin ətraflı məzmunu aşağıda qeyd olunmuşdur. Elə isə keçək məsələnin həllinə. Məsələni həll etməmişdən qabaq ilk öncə xalis aktivlər anlayışını bilmək lazımdır. Xalis aktivlər şirkətin ümumi aktivlərindən ümumi öhdəliklərinə çıxdıqdan sonra yerdə qalan ümumi dəyərdir. Belə ki, xalis aktivlər bizim kapitalımıza bərabərdir. Kapitalımızı dövr ərzində cəlb edilmiş əlavə investisiyalar qazanılmış mənfəət artırır, verilmiş dividendlər, pul vəsaiti çıxarmaları, nizamnamə kapitalının azaldılması isə kapitalımızı azaldırdır. Bu bərabərliyi biləndən sonra məsələni aşağıdakı kimi həll edə bilərik. Dövrün əvvəlinə qalıb 3000 manat, üzərinə gələcəyi cəlb olunmuş əlavə investisiyalar, üzərinə gələcəyi qazanılmış mənfəət, çıxacağı dövr ərzində verilmiş dividendlər bərabər olacaqdır dövrün sonuna olan kapitalımıza, yəni xalis aktivlərimizə. Bu bərabərlikdən isə mənfəətimizi 2500 olduğunu tapacaqdır. Bu qədər, diqqətiniz üçün təşəkkürlər.